Qeyd etmək istəyirəm ki, biz dünən bir yubiley tədbirində iştirak etdik. Dünən sözün, qələmin və milli ruhun daşıyıcısı olan tanınmış şair, publisist Əli Vahid Çaylının 70 illik yubileyi qeyd olundu və biz Avaz kollektivi olaraq bizim layihə rəhbəri Zərifə xanımla birlikdə bu yubiley tədbirində iştirak etdik. Qeyd etmək istəyirəm ki, Şirvan sorağında müqəddəs hissin daşıyıcısı, söz qibləgahı, ürəyimin səsi, könül nəğmələri, ömür cizgiləri, haqqa bağlı şairəm kimi dəyərli kitabların müəllifi olan Əli Vahid Çaylı eyni zamanda Ulu Məkan qəzetinin təsisçisi və baş redaktoru kimi milli mənəvi dəyərlərimizin təbliğinə çox böyük töhfələr verib və onun yaradıcılığı sözə sədaqətin, vətənə bağlılığın və mənəvi dəyərlərə xidmətin bariz nümunəsidir. Bax bizim bu tədbirlə bağlı video sujetimiz var ki, irəliləyən dəqiqələrdə o sujeti də siz izləyəcəksiniz. Hər ağızda bir dua var, aşıqların da, sazəndələrin də, yəni xeyir duası Haq Taala dərgahına tez keçən olur. Gözəl bir döymə kərəmi ilə hələlik Bismillah deyə məclisi açaq. Ondan sonra Əli Vahid yaradıcılığından da inşallah qulluğunuza ərz edəcəyik. Deyirəm hər doğa yetirməsən ana doğmaz, hər ocağı yetirməz hər ana doğmaz. Dünyaya pak gəlir, pak gedərlərin Sən anam qurbana gözləri verən. Hər vaxtınız xeyir olsun. Dəyərli dostlarım, dəyərli musiqiçilər, dəyərli poeziya sevərlər, şair və şairələr. Bu gün doğrudan da mənim ən sevindirici günümdür. Demək olar ki, 70 il yazıb yaratdığım, bu ərsəyə gətirdiyim vətənpərvər şeirlərimlə, Azərbaycan xalqına xidmət eləməyimlə, səngərlərdə neçə-neçə əsgərlərlə görüşlərim, şeirlərim həmişə təqdirə layiq olur. Odur ki, deyir çıx Bakıdan dağlı yolun izi ilə, ağıl insanların şirin sözü ilə, bax Şirvana misafirlər gözü ilə, xəyala dalmağı uşamaqdadır. Çünki mən Şirvan məktəbin, Seyid Əzim ocağın, Sabir məktəbin keçib gəlmişəm. Ancaq mən hələ özümə şair demirəm. Çünki o dahilər qarşısında şair olmaq çətin və çox çətindir. Bugün bahar fəslinin ilk günlərində mənim dostum, qardaşım, dəyərli insan, dəyərli söz sahibi, dəyərli qələm sahibi, şair Əli Vahid Çaylının 70 illik yubileyində hamınızı xoş görmüşük. Mənim dostum, qardaşım Əli Vahid müəllim, sizi mən ürəkdən təbrik edirəm. Allah Taala sizə nə qədər ömür veribsə, onu sağlam yaşamağı inşallah arzu edirəm. Və 70 yaş belə bir şey deyil. Mən arzu eləyərəm ki, 80-i, 90-ı bir yerdə qeyd eləyək. Həm sizə, həm özümə ömür götürürəm. Allah Taala ömür vəfa eləsə, 80 illiyində inşallah biraz da təmtəraqla geniş ürək sözlərimi, təbriklərimi deyərəm. Allah Taala qələmi biraz da güclü eləsin və qarşıdan gələn illərin xeyirli uğurlu olsun. Axşamınız xeyir olsun. Mən Sumqayıt Dövlət Universitetinin dekanı professor Musa Mustafayev. Bugün Əli Vahid Çaylının işığına yığışmışıq. Əli Vahid Çaylının kəndimizin, Şirvanımızın yetişdirdiyi böyük bir ziyalının, böyük bir şairin 70 illik yubileyinə yığışmışıq. Mən Əlvahid Çaylını təbrik edirəm. Əlvahid Çaylı vətəninə, elinə, millətinə bağlı bir şairdir. Mən bayaq çıxışımda da qeyd elədim ki, Şirvan şairlər yurdudur. Şirvanda Əfsələddin Xaqani, Nişad, Hadi Şirvani, Seyid Əzim Şirvani, Xaqani Şirvani, Mirzə Ələkbər Sabir, Abbas Səhhət kimi böyük şairlər çıxıb. Bu şairlərdən sonra qələm alıb şeir yazmaq hər oğlun işi deyil. Mən də əvvəl biraz yazırdım, amma sonra yazdıqlarımdan çəkindim. Çünki Şamaxı böyük şairlər yurdudur. Burada gərək elə söz deyəsən ki, tarixdə qalasan. Əlvahid Çaylını təbrik edirəm ki, dahilərdən sonra elə şeirlər, elə kitablar yazıb ərsəyə gətirib ki, onun işığına bu qədər Şirvanın ziyalıları, Azərbaycanımızın ziyalıları yetişib. Onlarla şairlər var ki, onlardan birincisi Əlvahid Çaylıdır. Əlvahid Çaylı cığır açandan sonra kəndimizdə ona baxıb həvəslənən onlarla şairlər yetişib, onlar öz şeirləri ilə mütəmadi olaraq Azərbaycan qəzetində, televiziyalarında iştirak edirlər. Əlvahid Çaylıdan sonra onlarla kəndimizdə Yazıçılar Birliyinin üzvü var. Əlvahid Çaylıını mən təbrik edirəm. Kəndimizin ziyalısıdır. Onun işığına bu qədər görün, nə qədər gözəl insanlar yetişib və mən ona bir daha təşəkkür edirəm ki, məni də bu məclisə dəvət edir. Gözəl gün, dəyərli və sevimli şairimiz Əlvahid bəyin yubileyidir və təbii ki, bu yubiley münasibəti ilə onu təbrik edirəm. İnanıram ki, gözəl şairimiz, dəyərli şairimiz yaradıcılığında yeni-yeni zirvələr fəth edəcək. Allah onu qorusun. Zehni açıq olsun, qələmi iti olsun. Yaratdığı yüzlərlə, minlərlə şeirlər, poemalar insanların ruhunu oxşayır. Mənim çox sevdiyim şairdir. Hər zaman mənəvi qidalanırıq və bu yolda ona uğurlar arzulayıram, sağlamlıq arzulayıram. Yolun açıq olsun. Əlvahid qardaş. Əziz dostum, dəyərli dostum, Əlvahid Çaylını bu yubiley münasibətilə təbrik edirəm. Ona uzun ömür, can sağlığı arzu edirəm. Arzu edirəm ki, 70 illik yubiley ilə kifayətlənməsin. İnşallah bütün dostları, bütün qohumları, ailə üzvləri onun 80 illiyinə yığsınlar və 80 illik yubileyini qeyd eləsinlər. Bir daha şair dostumuzu Əlvahid Çaylını təbrik edirəm. Allahdan ona uzun ömür, can sağlığı arzu edirəm. Mən Xəlilova Rəqibə, Əlvahid müəllimin yoldaşıyam. Mənim iki oğlum, bir qızım var. Ailəmiz çox səmimi, mehriban. Yoldaşım şairdir. Onun yazıb yaratdığı şeirlər, mahnılar dillərdə əzbərdir. Hərçənd ki, ondan bir neçəsi müğənnilər oxuyublar, amma Əlvahid müəllim çox şirvanpərəst, Şirvanın təsirini çəkən, həmişə Şirvan üçün yazan, yaradan, həmişə o yazıb yaradanda axşamlar, gecələr yazıb yaradır. Səhər də duran kimi yuxudan deyir ki mənə, sən bir bax mənim bu şeirlərimə, bax gör yazdığım şeir necədir? Mən də səhifələyirəm, bir yerində bir səhif olanda, bir nəsə olanda deyirəm ki, bəs burası belədir. Mənim üçün çox asandır onun haqqında danışmaq. O nəinki Şirvanın, o Azərbaycanın çox vətənpərvər, xeyirxah, hamıya yardım eləyən gözəl bir ailə başçısıdır. Böyük ustad Diyar Vahabzadənin 70 illiyi idi. Mən bunda televiziyada işləyirdim. Zəng elədim ki, ustad, istəyirəm səninlə bir şəkiliş edeyim. Dedi, buyur gəl. Gəldik, bir çay içdik, qayıtdıq, qardaş nədən danışırsınız? Dedim, sizin yubileyinizlə bağlı, 70 illiyinizlə güldü. Dedi, sən ağıllı kişisən, adam da qocalığı bayram eləyər. İndi Əlvahid müəllim fikirləşdi bunun barəsində nə deyir? Dedim, Əlvahid, da indi bizim yaşımızın Əzraillə yoldaşlıq eləyən vaxtında artıq istər-istəməz bu belə qapılar döyülür. Dedim, Əlvahid, mən evə gələndə bura və mən Əzraillə rastlaşdım, geri Əlvahidə salam de, yenə getsin, günü sabahdan 80 illiyini hazırlasın. Şair, çalış yaşa, çalış yarat, Çalış sev, çalış sevim. Var, dövlət, nə şan, şöhrət, mülk, mal qalmır. Ancaq sənət qalır, sənətkarlıq qalır, yaradıcılıq qalır və insanlara xidmət qalır. Üç müqəddəs dəyər var. Xalqdır, vətəndir, dövlətdir. Bunlar hər şey insan evindən, ailəsindən başlayır. Sənə gözəl ailə, can sağlığı, gözəl dışarı, gözəl tap arzulayıram. Öpürəm, təbrik edirəm. İnşallah 80 illiyində görüşərik. Yığdım bu dünyanın malını devləti, 70'i aşırdım, 100'e ne kaldı? Ayağa getdi, el getirdi, diş yedi. Bakmaktan savayı göze ne kaldı? Ne kaldı, kime kaldı? Bakmaktan savayı göze ne kaldı? Deməli bu səs, bu küy, bu qonaqların gəlişinin bir səbəbkarı var. Bizim dəyərlimiz Əli Vahid bəyin 70 illiyinə toplanmışıq. Öz adımdan, həmkarlarım adından təbrik eləyirəm. Sizə uzun ömür, can sağlığı arzu edirəm. Allah sizi var eləsin. İnşallah, inşallah sizin 90 illiyinizə, 100 illiyinizə gələk. Öpürəm, bağrıma basıram. Var olasınız, həmişə yaşayasınız, yaradasınız. Nə deyə bilərik? 70 ilin dayan olsun əlinə. Bundan sonra 50 il də həsa alma əlinə. Zöhrə sevən insanların könlünə 70 sevinç verən yaşın mübarək, 70 bahar görən yaşın mübarək, 70 bahar görən yaşın mübarək. Mən sizə bir daha təbrik edirəm, sizə can sağlığı, uzun ömür arzu edirəm. Şərif xanım, xoş geldin. Buyurun. Arzum sənə ilahidən budur ki, üç rəqəmli ömür yaşa. Əziz dost, sən bu elin adlı sanlı olmusan, mərd ünvanlı, dağ yuqarlı olmusan, həm şöhrətli, həm də şanlı olmusan, çəkilmisən hər vaxt başa. Əziz dost, üç rəqəmli ömür yaşa. Əziz dost, hələ necə xoş günlər var sırada, doğum günü, düyünlər var sırada. Çıxacaqsan hələ bundan sonra da zirvələrə, paşa-paşa, əziz dost, üç rəqəmli ömür yaşa, əziz dost. Çox açıqdır həm ürəyin, həm əlin, nümunədir adın, sanın, əməlin. Taleyini alqışıyla bir elin, bürümüsən zərqumaşa, əziz dost, üç rəqəmli ömür yaşa, əziz dost. Məclis qurmaq, dost danışla şakərin, dadı vardı hər sözündə şəkərin, görüm sənin bundan sonra təkərin, ilişməsin heç vaxt başa, əziz dost. Thank you.